Əziyyət olmasa siz də gəlin. Çox oxumayacağım. Düz 12-də qutaracağım. Sizə qurbanım. Əli Əkbər anın rozəsi. Hətmən İmam Hüseyin özü zaman. Sizin başınıza mən qolarım ki, sözümü yerə salmadınız. نمیکنم باور بالا نه ولی اره همین جرم بالا که گا چشم خطا میکنم خدا علی مریضه مریض عشقم شادم مریض عشقم و شادم چه حاجتم به طبیب بالا که چلی الله دارم دارم من فکر من قلمانیه که او به درد دوام کنه خدا نکنه اول نرزنه قربان بنا آواره نرزنه قربان بنا حاج یاسر آقا بو حاج انور الله رحمت الیسین حاج انور مقولسی بو شعر آینی ده فرق الیه با من Bilmirəm, şayət məsələn, mən çox rahatam Hacanvərin şey. Vəli Hacanvəri, mən elə belə deyim, Hacanvəri İmam Hüseyin bəyənir. İcazəyə meydan aldı. Ağa buyurdu ki, oğul, bu anun Leyla sənə, pərvanə kimi gündə dolanın başa, ömrün hədiyə eləyir sənə. Getinən önündən bir həlallı qalın.
bir vida ile bir helal versin. Ahir didarını didar kalacak ya. Bir pencere buradadır. Hacan ver yazı ki yazı. Hazreti Ali Ekber ki hareket eledi Xeymeyi Hanım Leyla'ya. Tamam o balaca kızla töküldüler elini. Dalısı can el ele veripler. O Ceyran sürüsü kimi gelirler eli. Her ne kadar müntezir oldular hanım. Xeymeden haric olmadı. Perdeni hayili çekti Ali. Varid oldu Xeymeyi. Hacan ver yazır ki hanım Leyla hovl eledi durdu yani. Oturmuş belli gözünde. Çetin diyor nene bile oğul gelir da gelmedi. Hovl eledi durdu yayalı ağladı. Geldi kapı. Dedi oğul elini koy sinema. Gör nece kalbim çobanı.